Oxutar, oxutar. Səsindən ən lətif şeirlər dinləyin. Oxutar, bir qədər. Nəğməni su kimi alışan ruhuma çiləyin. Oxutar, səni kim unudar? Azərbaycan musiqi tarixində tarı, tar sənətini ən çox sevdirənlərdən və yaşadanlardan biri Azərbaycanın xalq artisti, Professor Ramiz Quliyevdir. Aradakı mənim bugünkü qəhrəmanım. Ramiz bəy, xoş gördük. Xoş gördük. Necəsiz? Sağ olun, yaxşıyam. Hər zaman yaxşı olasınız. Dəyərli tamaşaçılarımız üçün Ramiz Quliyevin yenidən və yenidən portretini çizəcəyik. Azərbaycan insan tarixində, Azərbaycan mədəniyyət tarixində, ədəbiyyat tarixində elə insanlar var ki, onların portretləri nə qədər cızılsa da, həm həqiqə, həm məcazi mənada nə qədər cızılsa da azlıq eləyir. Çünki hər yeni nəsil bu insanları tanımaq istəyir, bu insanları daha yaxından öyrənmək istəyir və ona görə də bizim elə bugünkü qəhrəmanımız bəs Ramiz müəllimdir. Ramiz müəllim, oğlunuzun adı Əyyubdur, siz atanızın adını qoymuşsunuz. Bəs maraqlıdır, sizin adınızı kim qoyub, siz kimin adını daşıyırsınız? Valla bilirsiniz, mən anadan olduğum yer, o çal-çağırlı, çəskülü, ondan belə insanların həməşə bir-birinə adı ilə müraciət olunan, yəni adın böyrünə də bir dənə bir ləqəbzad qoyurdular ki, biraz da maraqlı olsun. Elə bir yerdə, yəni Qarabağda, Ağdam rayonunda elə çox Ramiz adları var idi. Gözümü açıb elə adımı başa düşəndə, eşidəndə soruşdum, dedilər Rəmzdir. Hansısa bir sənətinmi, həyatda gözəl bir varlığın rəmzi kimi. Görünür, bəxtimi, taleyimi Allah Taala verib, adımı atam, anam qoyub və sənətimi də özüm seçdim, özüm sevdim. Yəni ömrümü, günümü, bəxtimi, taleyimi bax bu sənətə, bu gözəl gördüyünüz bu tara bağladım. Bir rəmzə bağladınız, musiqimizin gözəl bir rəmzinə bağladınız, tara bağladınız. Uşaqlığınız Ağdamda keçib. Bəli. Qarabağda doğulmuşsunuz və yəqin ki, hər kəs kimi Ramiz müəllimin uşaqlıqla bağlı qayğılı-qayğısız çox gözəl xatirələri var. Bəli, düz deyirsiniz. Bu həyat elədi ki, gənclik elədi ki, nə qədər yaşayırsan yaşa, ancaq yenə də gəncliyin unudulmur. Yəni, uşaqlığın böyük bir həyat varlığı ona çevrilir. Mən də bax, Qarabağda olan o əlalqsız Ağdamın o çal-çağır dövründə qonşularda musiqi səsi eşitdim. Tar, əsasən çox tarın səsi məni özünə cəlb edirdi. Bax, qarmon, qaval səsi, nə bilim, ayrı-ayrı müxtəlif milli alətlərin səsləri vardı, oxuma. Amma nəsə tar məni çəkdi, amma adam bilmirdim. Neçə yaşınız olardı o vaxtlar? 4-5 yaşım olardı mən. Tarın adını bilməyərək ilk dəfə görəndə, o bizim evdə idi, divardan asılmışdı və hərdən keçəndə baxırdım belə, özdə xəlbət baxırdım, çünki bir-iki dəfə belə istəmişdim ki, onu ağacına tərpədəm, acıqlanmışdılar mənə, atam-anam acıqlanmışdı, amma da bilmədim nəyə görə buna belə qısqarşılıqla baxırlar, yanaşırlar. Hə, bax, belə yavaş-yavaş, nəsə 5 yaş, 6 yaş vaxtında atamdan soruşdum. Soruşdum, biz atamıza ağa deyirdik. Seyid nəsildən olduğuna görə ağa, ümumiyyətlə, aqsaqqal ağır yana adamıydı. Hə, dedim, ağa, bu nədir belə? Tarı göstərdim. Dedi ki, bu tardır. Dedim, kimindir? Dedi, bu əminindir. Dedim, oradan niyə asılıb? O, biraz doluqsundu. Buna cavab vermədi. Mən anamla bu barədə söhbət elədim. Anam dedi ki, bala, bu tarı sən əmin çalardı. Tanışdı mənə ki, əmin necə 41-45-ci vətən müharibəsində gedib iştirak edib, əvvəldən axıracaq 45-ci ilə qədər olub müharibədə yaralanıb qayıdıb.
O tarı həvəskar kimi çalırmış eləmi? Həvəskar tar çalan. Dedim bəs nətər olub? Dedi ki, qolundan yaralandı. O qəlpələr bədənində qoldu, qaldı. Sonra cərrahiyyə əməliyyatı zadı. Daha artıq əlim işlədə bilmədi. Qatıra bilmədi. İstifadə edib çala bilmədi. Ona görə əminin o vaxt o dövründən yadigar olaraq, gəncliyindən yadigar olaraq asmışıq burada qalıb. Nəsə elə belə bir miskinli köpək nöqtə qoyduq, qaldı belə. Amma mən gizlin olaraq öz-özlüyümdə güdürdüm ki, nə vaxt bizim o darvaza cırıldayacaq, açılacaq, əmi gələcək. Əmim girəcək ki. Vaxt keçdi, bir gün gördüm, bax beləcə darvaza takıldıyır. Əmim gələn kimi çox istəyirdi, əmim çox mehriban adam idi. Qucaqladı məni, aldı qucağına, tez tələsi maşını hələ kəri salmamış, dedim, əmi, dedi can, nədir, dedim, əmi, gələ, gedək sənə bir şey göstərim. Girdi evə, dedim, əmi, o nədir, dedi, tar, dedim, o kimindir, dedi, sənin. Siz də onu istəyirdiniz, eləmi? Dedim, bəs niyə oradan asılıbdır? Tez ayağının altına bir stul qoydu, onu düşürtdü, verdi mənə. Bax, inanın bir Nurə xanım, həyatda o anı bir də yaşamaq, təsvir eləmək onu çox çətindir. Mən necə oldum, mən necə idim, mən kim oldum, İllərdir hansı hissləri keçirdim. O əl çatmaz görünən. Tara baxan kimi tutdum əlimdən o aylarla, illərlə baxıb ancaq bilmədiyim, əlim çata bilmədiyi tarı, əlimi tez üstünə belə, gördüm, belə toz vardı üstündə. Tarın çanağı işıldadı, parıldadı. Elə bil ki, o çanaq məndən nəsə danışmaq istədi. Belə elədim, dedim, bəs əmi necə çalım? Dedi, darıxma. Qoy maşını içəri salım. İçəri saldı, səmirsizlik eləmişdi. Saldı içəri, hə, gəldi, baxdıq, gördük, tamam köydən düşüb. İllərdir çalınmı. Hə, dedim, indi əmi necə köyləyəcəyik onu? Gördüm, əmimin o aşıqları sıxmaq imkanı yoxdur. Yəni, o barmaqlar heylə işləmir. Dedim, mən səsi vuracam, sən barmaq, əlinlə onu çəkərsən, lazım olan qədər. O kökə gələndə mən deyəcəm, sən saxlayarsan. Bax, eləcə əmi balası, yəni qardaş oğlu əmi. Biz ikimiz bir tarı köylədik və o vaxtdan bu günə qədər əmi necə öz qardaşı oğlunun bağrına basmışdısa, mən də həmən bax, o tarı indi əmimin yadigarı kimi bağrıma basıram və o vaxtdan köhlənən o tar indiyə qədər köhlənmişim. O tar durur mu Ramiz müəllim? Səxlamısınız. Bəli, o vaxtı ağdam təhlükə altında olanda heç nə çıxarmağa mən əlim gəlmədi. Hər ehtimala qarşı o tarsız mən qala bilmirdim. Getdim, onu götürdüm, gəldim evdə. İndi qapını açan kimi bir qapımızın içəridə qonaq otağına girəndə Allah Taalanın kəlamı yazılan bir Quran ayəsinin yanında həmin o tarı asılıbdır. Nə gözəl. Həqiqətən çox xoş, çox maraqlı və ibrətli bir hekayət idi bu danışdığınız hekayət. Və sizin o dəyərə sadiq çıxıb bugünə qədər saxlamağınız da özü böyük bir hünərdir. Görün, neçə il keçib üstündən? Demək olar ki, 60 ilə yaxın. İl. Düz 60 il. Yarım əsrdən çox. Düz 60 il. Gör, nə vaxta təsadüf eləyir. Yadıma bir şey düşdü. Buyurun. Rəhmətli İslam Rızayevinə. Allah rəhmət eləsin. Böyük sənətkar, böyük müğənni. Onunla 1976-cı ildə getmişdik Türkiyəyə. Dəvət eləmişdilər, bizi seçmişdilər. Deməli, İzmirdə, Maltəpədə və bir çox başqa bölgələrdə, Türkiyədə beynəlxalq musiqi festivalı keçirilirdi. İslam Rızayev mən və bir də kamança çalan Abdullah Abdullayev. Getdik oran, açıq hava stadionunda böyük bir 15 min kişilik, 15 min tamaşa tutan bir böyük stadionda konsert verdik. Başımı qoymuşam tarın üstünə bir Nurə xanım.
ana mahnısı çalınırdı. Mən ümumiyyətlə Cahangir Cahangirovun ana mahnısına vurğunam. O mahnını həməşə ifa edəndə bütün analar gözümün qabağına gəlir. Heç özümdə döyürəm, ifa elədiyim bir anda birdən əlimə nəsə toxundu, diksindim. Bilirsiniz, sənət aləmində olanda insan özündə olmur, amma həssas olur. Diksindim, belə baxdım, gördüm, bu qolumu tutan bir yaşlı ağbirçək qadın tutub əlimdən belə ifa diyandı. Bütün tamaşaçılar məhəttəl qaldı ki, bu nədir, bu nə söhbətdir. Tutdu belə, qadın mənə qayıtdı ki, oğul, icazə ver əlindən öpü. Elə pis oldum, elə dolub sundum. Mən durdum ayağa, çalğını saxladım. Bu yaşlı qadının, bu ananın alnından öpdüm, yüzündən öpdüm. Mənə qayıtdı ki, bilirsən niyə çıxdım bura? Bura mənə, məni vətən eşqi məcbur elədi çıxdım bura. İndi konsert diyanıb, çalığı diyanıb, cəmaat bəhətdəl qalıb, bu nə söhbətdi? Mənə qayıtdı ki, mən Azərbaycanlıyam, Azəri Türküyəm. Mən çoxdan vətəndən çıxmışam, ayrı düşmüşəm. Dedi, icazə ver o əlindəki o sehirli səsi, bizə Azərbaycanımızı səsini verən o əlindəkini götürün mənə hədiyyə elə. Mizrabı mı? Mizrabı. Mizrabı, adım da bilmir. Dedim, bunu mu deyirsiniz ana? Dedi, bəli. Dedim, nə üçün istəyirsiniz? Tar çalansınız. Dedi, xeyr. Mən Bakıya ayağım, yolum düşmür. O torpağın həsrətin deyəm, vətənin həsrətin deyəm. O vaxt çox çətin idi gedib gəlmək. 70-ci ildən daşı. Mümkün idi. Və o mizrabı, o səsi çıxardan mizrabı vəsiyyət eləmişəm ki, mən öləndə gözümün üstünə qoyub dəfn eləsin. Xatirə xatirəni yada salır. Biz xatirələr bölüşəcəyik. Sizin xarici səfərlərlə bağlı, çox görkəmli şəxsiyyətlərlə işləmişsiniz, onlarla bağlı. Amma hələ ki, mən yenidən uşaqlıq dövrünə qayıtmaq istəyirəm. Uşaqlıqda Namiz müəllim çox maraqlıdır. Necə oxuyub orta məktəbdə? Ən çox sevdiyi, sevmədiyi fənlər hansılar olub? Bilirsiniz, əlimizdə torbada çernər tutardıq. Axşam saatlarında, gecədə saat, təxminən saat 8-dən 10-acan işıq verilərdi o vaxt. Mən sizə deyirəm, bilirsiniz, hansı illərdən? 50-ci illərindən, əvvəllərindən, 1950-ci illərdən. Və ondan sonra dəftər, qələm, bunlar problem idi. Mən musiqi sahəsinin o vaxt tələbəsi kimi deyə bilərəm ki, not dəftəri Bakıdan gələrdi. Onu da necə ki, bayramda avtovağzalda xahiş eləyərdi ki, sələnlə, bizə bir bilet saxla gələn. Onu bilə xahişlə saxladırdınız. Dəftəri xahişlə saxladardıq. Belə bir vəziyyətdə biz çalışırdıq, oxuyurduq. Nümunə olmağa həvəsi, marağımız vardı. Mən sizə deyim ki, bu humanitar fənləri daha çox sevirdim. Biraz riyaziyyat, həndəsə, fizika bu fənlər mənim üçün çətin idi. Niyə? Çünki bu musiqini daha çox özümə yaxın gətirmişdim, sevirdim. Amma çalışırdım ki, onda da yaxşı olum. Çünki uşaqların yaxşı oxumağı valideynlərin cilasında tez görsənirdi. Kim danlansa, valideyn üzə başı aşağı salır. Ona görə də çalışırdı. Tar sinəstə çalınan bir alətdir və ürəyə çox yaxındır. Maraqlıdır. Sizi sevənlər tarı daha çox ürəyinizə yaxın tutmağınıza görə sizi qısqanmırlar ki, mən yavaş-yavaş artıq ailə mövzusuna yaxınlaşmaq istəyirəm. Mən həməşə o tarı dizinin üstündən sinəyə qaldıran tarizən Mirzə Sadıq Əsədoğluna həməşə rəhmət oxuyuram ki, bu tarı sinəmizə qaldırıb. Biz sinəmizə şəxsən mən o ən sevdiyim bir övladını mı deyim, valideynimi deyim, ananın deyim və yaxud da ki, sevgilini deyim. Nə isə, əgər o ürək, qəlb istəyi ilə, səmimiyyətlə o varlığa aşıqsənsə, sevirsənsə, onu sözsüz ki, qəlbinə yaxın, qolların arasına almaq daha
necə deyirlər, o fəxarətli olur da, yox, gözəl olur. Ondan bir ilham alırsan. Ona görə də bax bu tarı çirəmə sıxanda, qollarımla da tutanda gözümün qabağına həmişə o ən gözəl sevgi, ən gözəl duyğulu gənclik, o məhəbbət yanıma düşür. O gözəl bir an. Danışdıqca belə o qədər entuziazmla, o qədər belə böyük sevgi ilə danışırsınız ki, qısqanmırlar ki, evdə uşaqlar, əvvəllər xanımınız tarı daha çox istəyirsən deyə. Çünki hiss edirəm ki, o qədər böyük məhəbbətlə danışırsınız ki, üzünüzə işıq gəlir tardan danışanda. Bilirsiniz, Bülürə xanım, ailəni quranda gərək elə ol qurasan, elə ailə ilə birləşəsən ki, elə xanım gətirəsən evə ki, o ailə ilə o xoşbəxtliyi, o anları ömür boyu yaşaya biləsən. O gözəllik şərt deyil. Gözəllik müvəqqəti şeydir. İnsan məhəbbətlə yaşaya bilir, sevgi ilə yaşaya bilir. İnsan ailədə eyni düşüncəli, eyni tərzdə olan məhəbbəti görüşə bilir. Ona görə də mənim həyat yoldaşım, Hökumə xanım, elə belə bizim evə gəlib girməyib. Mənim bacım Səidə xanımla bir yerdə oxuyublar. Universitetdə. Bəli, Bakı Dövlət Universitetinin biologiya fakültəsində bir yerdə təhsil alıblar. Özü də yoldaşım dərs əlaçısı olub. Bacım kimi həməşə dərsə bağlı adam olub, bir yerdə oturarmışlar. Bir yerdə həməşə. Mən Filarmoniyada 1964-cü ildə işə girəndə, o vaxt ansamblda, Əliyağa Quliyevin rəhbəri elədiyi ansamblda iştirak edirdim, fəaliyyət göstərirdim. Mənə sonra bizim evə gələndə yoldaşım danışdı ki, dedim, bəs istəyirəm, evə gəlirdi bacımla söhbət edəndə. Mən də hərdən söhbətə qarışırdım, amma bir, necə deyərlər, gendən də olsa bir müştəri gözü ilə baxırdım. Müşahid edirdiniz. Müşahid edirdim. Və burada indi söhbətə girmək üçün biraz adam utanır axı, evdir, bacımın yanında. Dördüm ki, sizi gərək bir dəfə dəvət eləyəm, qonaq eləyəm Filarmoniyaya, konsertə. Mənə qayıtdı ki, siz əziyyət çəkməyin, narahat olmayın, mən sizin konsertlərə gəlirəm. Elə mənə də bu lazımdır da. Gəlirsiniz, mən neçəncə otururam ansamblda? Dedi, siz əvvəl ikinci otururdunuz, indi birinci oturursunuz. Özü də həməşə biraz masanı, stulu qabağa çəkirsiniz. Görürəm ki, siz fərqlənməyi xoşlayırsınız. Həm ifadə, həm oturuşda, duruşda, belə falan. Deməli, o da müşahidə edilmiş artıq. Gördüm, hiss elədim ki, onun da deyəsən, müştəri gözü ilə baxışı var. Bax, belə o evdən başlanan o musiqi baxışları, filarmoniya konsertləri, bacımla rəfiqə olmağı belə gəldi. İndi mənim səhnədə olan fəaliyyətim, mən deyərdim, birinci tənqidçisi mənim həyat olur. Və özü bilir, özü bilir ki, tar cansız da olsa canlılardan daha qısqancdır. Ona görə də hamı evdə bilir, övlad da bilir, xanım da bilir ki, birinci tar tarın yeri özgədir. Özgədir. Və ondan sonra tar sevdiyi insanlar, tarı sevən insanlar əlbəttə ki, mənim üçün əzizdir və birincidir. Sizin ailənizdə sizdən başqa da çox tanınan, sevilən və Azərbaycan insanı üçün dəyər olan bir insan var, o da oğlunuz. Atanızın adını daşıyan Əyyub. Mən uşaq idim. Efirdə sizin ikinizin qarşı-qarşı çaldığınızı gördüyüm səhnələr hələ xatirimdədir. Amma sonra oğlunuz tardan bir qədər deyək, ayrıldı və siz də müsahibələrinizdən birində hətta qeyd eləmişsiniz ki, əslində yaxşı ki, ayrıldı, yoxsa böyük rəqib olardı mənə. Bilirsiniz, Bilurə xanım, o həməşə olmur ki, məsələn, həkimin oğlu həkim olsun, musiqiçinin oğlu musiqiçi olsun, mühəndisin oğlu mühəndis olsun, övladımı, qızımı, kimsə. Gərək evdə mühit gözəl olsun, sevgi olsun, diqqət olsun. Mən heç vaxt Əyyuba deməmişəm ki, sən gəl tarzən ol,
ya gəl dirijor ol, ya nə bilmən. Amma o şartlar olub, hiss eləmişəm. Mən deməli konservatoriyadan işdən fasilə vaxtı evə gələndə nahara mən həmişə evdə nahar eləmişəm çox vaxt. Deməli evdə sizi cəlb edən nəsə olub, bəli, evə gətirdiniz. Bəli, bəli. Qayğı olub, qulluq olub ona görə. Bəzən süfrə də olub yəqin, bəli. Çox unarıq. Müəllim süfrəsi. Müəllim. Mən həmişə girən kimi əlimi yuyandan sonra tarı tüklərinə gəlirəm yaxınına, açıram, baxıram. Bir 10 dəqiqə, 15 dəqiqə özümü hazırlayıram. Bilirsiniz, tar musiqi insanı təmizləyir, saflaşdırır. O çətin anları səndən çıxarda bilir. Tarda çox böyük bir belə hikmət var. Musiqidə ümumiyyətlə böyük hikmət var. Açanda gördüm ki, tarı tərpədiblər. Yerindən tərpədib. Ona kimsə əl vurur. Yoldaşımı çağırdım, dedim, tarı kim çalır? Dedi, ay Rabiz, mən tar çala bilmirəm, uşaqlar da balaca, kim çalacaq? Səndən başqa heç kəs bu evdə tar çalmır. Dedim, olsun, amma şübhələndim. Səhərsi günü gələndə yenə də belə oldu, amma biraz lap belə, tələsik qoyulmuş bir vəziyyətdir. Üstünün o dəsmalı da çıxıb bayıra, belə filan. Dedim, yox, çağırdım, dedim, yox, bunu çalıblar. Çalmağa mən etiraz eləmirəm. Hansınızsa çalırsınız bilmirəm. Amma heç olmasa bilim çala bilirsiniz ya, yox. Bu belə, biraz ehtiyatlı olmaq lazım. Dedi, valla Ramiz, mən döyləm. Emin də çalmır, amma sən deyəndən sonra güldüm. Xəlbət gördüm ki, nəsə şıqqıltı gəlir. Amma Əyyub yoxdur. Girdim, qapını alacaq, baxdım, gördüm ki, bağlayıb. Xışıltı gəlir, belə ora-bura baxa-baxa, xəlbəti tarı açıb, götürüb, tez dizin üstünə qoyub, belə-belə eləyir. Hə, dedim, hə, hökmə, tardır. Bunun meyli var tara, çalacaq. Hə, ondan sonra mən bunu evdə başladım tarı tutmağa, öyrətməyə, yavaş-yavaş, belə-belə. Gördüm, böyük bir dünya var Əyyubun daxilində, sinəsində, musiqiyə, sənətə. Və 1994-cü ildə Müslüm Ağamayevanın Azərbaycan Dövlət Filarmoniyasında mənim növbəti iki hissəli solo konsertim orkestrindən. Qara Qarayev adına Dövlət Kamera Orkestrindən konsertim oldu. Orada ilk dəfə olaraq duet. Ata, övlad, onda 10 yaşı vardı. 84-cü ildəndir də. 94-cü ildə iki tar dueti, yəni ata-oğul duet tandemi yarandı. Elə bir şey olmamışdı yəqin ki, o vaxta qədər. Heç vaxt, o vaxta qədər olmamışdı. İndi mən çalıram. Tam pam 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 ram badara ram badara ram badara ram badara ram. Çətin bir pasaj var, onu gedirəm. Bu tarda nətər bu pasajı elədisə, mən baxdım, gördüm cəmaət istər-istəməz bu ifaya əl çaldılar. Əl çaldılar anda Əyyub baxdı mənim üzümə, yəni demədi, amma hiss elədim ki, dedi ki, yox, dedi, necədir sənin üçün? Belə qalanda, mən də indi nə olar ata oğul olanda, övlad ifası mənim üçün özümdən də əzizdir. Amma nəsə bir səhnə rəqabəti mənim gözümün qabağına gəldi. Bu belə eləyəndə nəsə beynimə bir improvizə düşdü bədahətən. O improvizəni elədim o çox çətin improvizədir. Elədim, qutarandan sonra gördüm Əyyub biraz belə, biraz hərt olan kimi oldu. Dedin, yəni müəllim mənəm, hələ sənə şəhə gitsən. Hərt olan kimi oldu, amma yenə öz işində oldu. İndi o çalır, mən çalıram. İfa, belə özümüzdən çıxmışıq,
Gəldik, səhnə arxasında tarı qoyub tərimizi silirik. Gəldi, dedə, ata, bəs sən o pasaj vardı, onu mənə öyrətməmsən axı. Niyə bəs belə, niyə belə gördüm, ağlamaq istəyir belə, dedim, ay Əyyub, səndə maşallah o qədər elə şeylər var ki, sən də maşallah elə coşmuşdun ki, gördüm, daha özündən çıxırsan, dedim, daha indi mənimdə yaşım var axı, atanam məndə axı, sən görürəm, heç atalığa da baxmırsan, hörmət eləmirsən, filan məkən, dedim, bunu belə bax, bu çətin bir günə, belə pis günün gərəyi kimi saxlamışdı. Sənə sirrdir, gərək müəllimə də bəzi sirrlər qalsın əslində. Belə bir vəziyyətə düşdü. Həqiqətən, oğlunuz olduğu üçün demirəm, yəni bu ünsiyyət söhbət, həm söhbət olduğum üçün demirəm, doğrudan çox istedadlıdır Əyyub Quliyev və biz də bir tamaşaçı kimi, bir azərbaycanlı kimi hər zaman sevinirik onun xarici ölkələrdəki uğurlarına da. Xarici ölkələr demişkən, Ramiz müəllim, maşallah, hələ 70-ci illərdən o Sovet dövrü üçün yasaq olan Türkiyədən başlamış bir çox xarici ölkələr gəzib. Xarici ölkələrlə bağlı hansı maraqlı xatirəniz var? Ən çox hansı ölkə sizin ürəyinizcə olmuşdur? Yəni, hələ o dövrlər üçün, istər tamaşaçısı ilə, istər görkəmi ilə, istər sizi qarşılaması ilə, ən çox hansı ölkəni xatırlayırsınız o səfərləriniz içində? Ümumiyyətlə, mən sizə deyim ki, Bülnurə xanım, səfərin özü bir tarixdir, özü bir aləmdir. Xarici dinləyicilər tamam fərqlənir. Sizə deyim ki, elə qeyri-adi anlar olur ki, tarab belə bir vurğunluqla baxırlar, belə bir qeyri-adi bir möcüzə kimi baxırlar. 60-70 ölkədə olmuşam, bu gün də gedirəm, elə bu gilin özündə, bu ildə 3-4 ölkədə olmuşam. Ramiz müəllim, xarakterizə necə insansınız? Yəni, təbii ki, əhvala görə adam dəyişir, müəllimsiz, tələbələr üçün doğursunuz, nə bilim, müxtəlif tədbirlər doğursunuz, yorğunluq olur və s. və ilaxır. Bütövlükdə öz xarakterinizi necə izah eləyərdiniz və heç sevmədiyiniz cəhətiniz varmı ki, bax, bu cəhətimi heç sevmirəm gəl? Mən əlbət ki, İdeal bir adam deyiləm. İnsan heç bir vaxt ömrünün sonuna qədər hər bir sahədə kamillik ömrünü yaşaya bilmir. Yəni, hər bir şeydən bir az olan bir insan kimi özümü bilirəm. 50 il pedagoji fəaliyyət və 60 il tarı sinəsində saxlayan bir insan. Hələ də görürəm ki, öyrənmək lazımdır, axtarmaq lazımdır. Bunlarla yanaşı istəyirəm ki, bir az səbirsizlik eləyəm, tez öyrənəm, çox öyrənəm, nəyisə tez nəyisə bir şeyi əldə eləyəm. Bir az səbirsizlik insanı darıxdırır. Elə hiss eləyirəm ki, həməşə bir az səbir eləsəm daha yaxşı olardı, məndə daha çox mərtliyi xoşlayıram. Lazım olanda qədərində sərtliyi də xoşlayıram. Yəni, dəqiqliyi daha çox xoşlayıram. Hər ikisi Azərbaycan kişisində xarakter xüsusilər. Daha çox xoşlayıram. Ümumiyyətlə, məndə o orta, belə də olmaq şeylərini xoşlamıram. Razım, siz çox görkəmli şəxsiyyətlərlə çiğin-çiğinə çalışmışsınız. Bayaqlı o gələndə də birinci xatirənizi bölüşdünüz. Rəşid Bey, bu da onun uzun müddət bərabər çalışmışsınız. Gəlin, onları da bir yad eləyək, həm ruhlarını şad eləyək, həm də xatırlayaq, Ramiz müəllim kimləri müşahidə edib günə qədər, hansı görkəmli insanları? Mən, düzdür, dahi o böyük sənətkarımız Ziyər Hacıbəyevi görməmişəm. Amma çox şükürlər olsun ki, Ziyər Hacıbəyevin getirdiyi böyük şəxsiyyətləri Qara Qarayı, Fikrət Əmirovu, Niyazini, Səhəd Rüstamovu, Tofiq Quliyevi, nə bilim, Cahangir Cahangirovu, Rauf Hacıyevi, nə bilim, ondan sonra gələn böyük Cövdət Hacıyevi, çoxdur, saymaqla bitmir, tutarmir onları. Xanəndələrdən, məsələn, bax, ölməz Xan Şunskidən başlayaraq, Seyir Şunskini, Mütəllimovu, Zülfad Gözəlovu, sonra deyim sizə, Yaqub Məmmədovu, Şövkət Ələhbərovanı, Sara Qədimovanı, Rübabə Muradovanı, Kəzvan İsmailovanı, Fatma Mehraliyevanı, o dünyasını dəyişmiş hələ sənətkarları deyirəm. Sənət qarifəyə olan Rəşid Beybitovla 10 il işləmişəm bir yerdə. Dünya şöhrətli Müslüm Maqamayevlə,
Zeynəb Xanlarova ilə. Bəziləri adları indi unutsam inciməsinlər. Bunlar sənət karifeyləridirlər. Klassik karifeylərimiz ayrıdır. İndiki zamanda müasir dövrün sənət sahibləri olan böyük yaşayan karifeylərimizlə səhnə bölüşmüşəm. Və bir günlərdə səhnədə onlarla bir yerdəyəm. Bu mənim həyatda cavan saxlayır və həyatı, sənəti sevdirir. Xatirələr də çox olub. Ən unudulmaz xatirə onların, yəqin ki, çoxdur da, heç olmasa birini xatırlasanız o şəxsiyyətlərlə bağlı. Rəşid Beyputovla 10 il 1979-cu ildən dünyasını dəyişən ilə 1989-cu ilə qədər xarici ölkələrdə bəzi dövlət tədbirlərində bu dəvət eləyirdi. Salis kimi iştirak eləyirdim və sonra da onu müşayiət eləyirdim. Deməli, İsviçrədəyik, Lazanna şəhərində, Kuror şəhəridir, gözəldir. Ora mən həməşə səfərə gedəndə o gözəl Şuşa yanıma düşür. Orada səhnədə çaldım orta mahur. Qutardı, çıxdım klasik əsər çaldım. Montinin çardaşını çaldım. Deməli, əl çaldılar, alqışladılar, qaytardılar, bir də çalmalıyam. Bir nəfər, deməli, Bern konservatoriyasının professoru çıxdı səhniyə. Gəldi, tara baxdı, tərcüməçi tez çıxdı. Mən də qorxdum ki, Rəşid müəllimin deyəcək ki, niyə saxladın? Gəldi, Rəşid müəllim səhniyə çıxdı. Rəşid müəllimin ifasını ümumiyyətlə səhnədə olan zaman o dinləyici, tamaşaçı elə bir tərzdə qulaq asırlar ki, sözləri elə bil ki, başa düşürlər. Özdə sonra o həmin o xalqın dilində bir mahnı oxuyurdu. Tofiq Quliyevin Neftçilər mahnısını onunla alqışlayırlar, ayağa qalxdılar. Mən durdum, tərcüməçi dedi ki, bəs bu professor işləyir Rəşid müəllimlə görüşdü. Rəşid müəllim gəldi, görüşdülər, belə filan. Rəşid müəllimə sual verdi. Dedi ki, bax bu tar ifa eləyir. Bunun notu var. Rəşid müəllim dedi, bunun notu haradadır? Dedim, dedi, Rayan. Rayanın üstündən götürdüm, verdim. Baxdı, dedi, yo, bu bizdə var. Monti çardaşıdır. Dedi, bizdə var dedi. Dedi, o birinci çaldırı, o var. Dedim, Rəşid müəllim, orta mahur deyir, o bizdə not olmur axı. Tərcüməçi buna dedi ki, bu ifanın, muğamın notu olmur. Bu, şifahi bir şəkildə ifa olunur. Baxdı, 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 bu tərcüməçi vasitəsilə dedi ki, dedi, Azərbaycan xalqının gör nə boyda böyük sərvəti var, muğam deyən bir dünyası var. Dedi və o bizi dəvət elədi bir konservatoriya görüşə, böyük bir ziyafət oldu və bu ziyafətdə Azərbaycan musiqisinə, muğamımıza gözəl sözlər deyildi. Orada tələbələr də vardı, professorlar da vardı, falandı, bəşməkəndi. Rəşid müəllim dedi ki, bala, gözünüzü açın, yaxşı-yaxşı qulasına, yaxşı yiyin için, dua edin Azərbaycan xalqının muğamına, bu muğamın çörəyi daha yeyirsiniz. Muğamın böyüklüyünü bizə həməşə deyirdi, diqqətli olun, hörmət edin, milliliyi saxlayın, qoruyun. Hər bir səfərimiz, bax, belə bir məktəbə çevrilirdi, belə bir xatirə çevrilirdi. Xanımınızın ən çox hansı xörəklərini xoşlayırsınız? Yoxsa elə bütün xörəkləri dadmışdır? Valla, Pülürə xanım, nahar vaxtı gələndə o evdəki o xörəklərin o qoxusu, o ətri mənim burnuma gəlir. Növə ayrılmırsınız? Ədəvanı xoşlayırıq. Sarı köktü, zəfarandı, zəncəfildi, hildi, nə bilim, nədir, onlar ki, qapını açanda o isi gəlmədi evdə, o evdə. Ona görə də pulov da, onunla küftə də, dolma da, nə varsa onu görürəm. Gözəlliyi, həməşə ilə ətim var. Rəqəm, həmişə qeyiminizə, səliqənizə xüsusun iddət verən insansınız. Bu işdə də xanımınızın rolu var, yoxsa qeyimlərinizi özünü seçirsiniz?
yoxsa oğullarınızın məsləhətini alırsınız? Yox, bilirsiniz də, özünüz dediniz də, mən musiqiçiyəm axı. Səhnə. Səhnədə ilk növbədə birinci geyim mədəniyyəti olmalıdır. Həmişə bax, o rəhmətli Rəşid Beybitovun sözüdür. Ada, fikir ver geyimə. Ona buna həmişə qeyd eləyərdi. Deyərdi ki, köynəyin filan geyimin. Biz ona görə də uşaqlıqdan, cavanlıqdan indi varlı da olmasaq, çalışırıq ki, təmizlik olsun, ondan o göz oxşayan geyimlər olsun, ondan mənə məzmunlu geyim olsun da bir-birini tamamlaya bilsin. Bir-birinin o bir-birindən uzaqlaşan geyimlər olmasın. Ona görə də mən o qədər də yoldaşımı xanıma əziyyət vermirəm. Seçimim, zövqüm pis deyil, amma səliqə o səliqə səhmanında təmizlik tərəfini yoldaşım eləyir. Təbii ki. Çox maraqlıdır söhbətimiz. Həqiqətən həm Ramiz müəllimin səmimiliyinə irəli gəlir, həm də hər söhbətə o keçmiş xatirələrdən bir duz qatmasına, bir maraq qatmasına. Çox təəssüf ki, artıq vaxtımız yavaş-yavaş yekunlaşır. Mən çox xahiş eləyəcəm ki, bax bu gözəl guşədə söhbətimizin lap sonunda bir parça belə olsa, o ana mahnısı gedirdiniz ha. Bizi səsləndirəsiniz. Amma sonda həmişə qonaqlarıma bir sual verirəm. İndi bir daha məsələ var. Bir daha məsələ var. Bax, ilk dəfə olaraq Tahir bu gözəl belə milli parkda, dəniz kənarı milli parkda ilk dəfə olaraq Venesiya gözəlliyində tarın gözəlliyi qovuşacaqlar. İndi bu qovuşmada birdən ola bilər mən özümü o belə başqa bir dünyada hiss eləyərəm, qapılaram musiqiyə, birdən özümlə nasıl olmayalar, yıxılaram o suyun içinə. Hazır olun. Siz bizi o musiqi dəryasına baş vurmağa mütləq sövq edəcəksiniz o musiqinin sədaları altında. Mən bir daha təşəkkür edirəm sizə. Ümid edirəm ki, bugün eşitmək istədiyiniz bütün sualları verdim sizə. Qaldı mı hansısa sual? Qaldı. Hansı sual qaldı? Çox suallar var. O sualları mən həmi sizdən eşitmək istəyirəm, həmi mən sizə vermək istəyirəm. O sualları gəlin suallar olaraq qalsın. Sirr olaraq saxlayaq. Sirr olaraq qalsın. O suallara siz səmimiyyətinizə, siz cəsarətinizə inanan bir adam kimi sizin. Mən inanıram, belə bilirəm ki, səmimi cavab verəcəksiniz. Onda biz çəkişdən sonra sizin mənimlə müsahibənizi davam elətdirək. Mən böyük fəxrimlə sizin suallarınıza cavab verərəm. Çox təşəkkür edirəm. Əliniz var olsun, diliniz var olsun, gəldiniz, bizi öz maraqlı söhbətlərinizdən həqiqətə dinləndirdiniz. Çünki sadəcə musiqi dinləndirmir, həm də söhbət dinləndirə bilir. Musiqi ruhun qidasıdır və biz bugün o ruhun qidasını bizlərə bəxş edən görkəmli Azərbaycan tarzəni Ramiz Quliyevlə həm söhbət olduq və inşallah ki, sizin də evlərinizə, sizin də mənzillərinizə bu söhbətdən bir istilik, bir səmimilik ötürə bildik. İnşallah yenidən görüşəcəyik və aynadakı mənim yeni-yeni qəhrəmanları ilə. Thank you.
sağ ol. Eliniz var olsun.